Deməli, bir abzasız ortaq oxuyacağam, bu, bu barədə geniş verişdə verəcəyəcəyim. Bundan sonra o və Gizil İsmail Hüseynov hər kəsi diz üstə yerə çöküb əllərini yuxarı qaldırmışdılar. Guya bular aparırlar Xanlar Vəliyevin uyduğu sedabələdir. Bular aparırlar səngərlə bir dən Erməroppanın nə edir? Onun silahı döyüşə hazır vəziyyətdə olmaqla yalnız qoruyucusu bağlı şəkildə Gizdir İsmail Hüseynovun əlində olmasına baxmayaraq Hüseynov onlara qarşı silah tutub gələn şəxsləri zərərləşdirmək üçün heç bir hərəkət etməyə cəhd etməmiş. Onlar aşağı çökmədən dərhal sonra arxadan kim olduğunu görə bilmədiyi bir şəxs onun bel nahiyəsindən bir zərbə vuraraq onu ağrısız da yerə yıxmışdır. Şahidin adından deyil də dostlar. Yere yıxıldıqdan sonra qarşısında olan iki nəfər şəxsdən biri əynində qara rəhli mülki idman şalvarına bənzəyən. Baxın la gecə vaxt gedirlər. Adam üz üst üstə yıxılıb yerə. Yerə yıxıldıqdan sonra qarşısında olan iki nəfər şəxsdən biri əynində qara rəhli mülki idman şalvarına bənzəyən. Gecə alanda elə hər bütün rənglər qara görünürdə ağdan başqa bütün rənglər qara görünür. İdman şalvarına gəlir. Baxın. Erməni deyə gedir. Aynına boş olan şalvar baxın ha, aynına boş olan şalvar olan şəxs onun yanına gəlib kürəyin üstünə oturmuş və həmin şəxs onun üstünə oturduqdan sonra hər iki ayağını onun qollarının arasına qoyub yerə tərəf sıxmış. Əlləri isə əlləri ilə isə başını sol tərəfdən səngərin divarına doğru çevirib üstdən yerə basmaqla hərəkət etməyinə məna olmuşdur. Diqqətlə dinləyin və o vəziyyəti Beyruzda modelləşdirin. Həmin şəxs onun istindən çıxdıqdan sonra Cəcir İsmail Hüseynov onun yanından ayağa qalxaraq qarşına keçmiş. Həmin va Cəcir İsmail Hüseynovun həmin şəxs tərəfindən xaraza aparıldığını zənn etmişdir. Bundan sonra isə onun qarşısında duran və əynində boz rəngli kapüşonlu gödəksiz olan şəxs. Baxın, adam yaxın öz üstünə. Gecə vaxtıdır. Səngərin içindədir. Hayacan. Bu adam onun idman paltarının şavarının rəngini də görür. Boz rəngini görür. Kapüşon qutxosunda görür hamısını. Olaşdı, onun arxa tərəfinə keçib, arxadan ona zərbə vurmuş. Yerə yıxan şəxsi isə qarşısına keçmişdir. Daha sonra arxa tərəfə keçən şəxs, onun hərbi geyim forması olan üzükləri mən bunun olduğu kimi mütləq oxuyacağım. Olan şəxs onun arxa tərəfindən keçib, arxadan ona zərbə vurmuş, yerə yıxan şəxs isə qarşısına keçmişdir. Daha sonra arxa tərəfə keçən şəxs, onun hərbi geyim forması olan şalvarının hər iki yanından tutub bəlkə şəkildə yanada atmış və bu vaxt şalvarın belində olan kəmər təzlikdən asılmışdır. Deməli hərbi Azərbaycan əskərinin şalvarının remeni, kəməri dartanda asılır. Təzlikdən asılmışdır. Süpermen yadı bora. Aynında olan şalvar ona ölçü baxımından böy olduğundan bunu dostlar bu ifadələri bu ifadələri müstəntə yazırıq bizim şahid uşağının adından. Baxın ha. Mən huşunasam Ona güdürəm bu şeylərə ki, mən bilirəm ki, ifadə belə verilə bilmə dünyasında qəti mümkün deyil. Bunu qey homo seksual uşuna müstəntə pinamus özü öz beyninin məsulu yazıb bura. Deyir, əynində olan şalvar ona ölçü baxımından böyük olduğundan, düyməsi bağlı şəkildə olsa belə həmin şəxs çatını çəkmədən onun şalvarını və əynində olan tumanı dizinə qədər aşağı çəkmiş. Bundan sonra həmən şəxs o şalvarın aşağı çəkib, hər iki tərəfdən dizlərini yerə qoymaqla onun bud hissəsinin üzərinə oturub, fikirlə nəsiz? Bu ifadələri işlədirə, bunu əs ifadə verən əsgər bu ifadələri işlədə bilməz. Bunu gəndə müskəndik gözü təsvir eləyir. Onun bud hissəsinin üzərinə oturub ereksiya halında olmayan fikir verin. Cinsiyyət orqanını onun budlarının arasında salıb təxminən 1 dəqiqə sürtmək yolu ilə cinsiyyət orqanını tam ereksiyaya gətirmişdir. Ay kirələr. Bu bu ifadələr yazılıb ha bura. Bütün bunlar hamısı Xanlar və Levin xəstə təxayülünün məhsuludamısı. Bundan sonra o təxminən 2-3 dəqiqə ərzində cinsiyyət orqanını anal dəliyinə, arxa keçidəyə salmağa cəhd etsə də Üz istemamızda diqqətən qalaqasın. Görün bu qınamı alçaq gedələr nələr elib yazıblar ha bu rəsm əsərlərə. O anal dəlinin sıxdığından həmin şəxs bunu edə bilməmiş. Bir izə cəhdən sonra isə həmin şəxs cinsiyyət orqanını onun anal dəlinə salıb irəli geri etməklə onalara sıx suya xarakterli zorakılıq etməyə başlamışdır. Həmin vaxt o cinsiyyət orqanının Onun anal dayına salarkən onun cinsiyat orqanında sürüşgənlik və cinsiyat orqanının üç, ucunda maye olduğunu hiss etmiş. Xanəvəliyev: "Əsən bunları yazıb oxuyanda qanım sən nə yazıbsan mürə?" "Əsən vətənlər bu ifadəni guya Azərbaycan askeri verir ha?" Adamı gecə vaxtı səngidə yığıb var ora. Başını divara divara nəniblər? Bu hissə deyib ki, kimisə cinsəd orqanın başında nə səvar? Sürüşcənli yaradı bu. Ay kişilər, bunu təsvir eləyib, alçaq, eləyir bu gəl alçaq qopayolu. Buna biz müstəntiq eləyirik. Getir həmin vaxt onun kürəyinin üzərində başqa bir şəxs oturmaqla, qollarını, başını tutduğundan, həmsə ona seksual xarakterli zorakılıq edən şəxs də üzərində oturduğu və şalvarı da dizlərinin üzərində olduğundan, o hərəkət edə bilməyərək ona qarşı edilən zorakılığa müqavimət göstərə bilməmişdir. Allarından təbasa rədd. Həmin şəxs tərəfindən ona qarşı seksual xarakterli zorakılıq edilən müddət ərzində ondan 5-6 metr qarşıda dayanır. Qidir İsmail Hüseynov Yanında dayanan digə şəxslə asta səslə nə isə danışmasını eşitmiş. Təsəvvür edirsiniz? Əvvəl nə dedi? Mənə murdlular yıxdılar. Nablim Cudur İsmolov getdi qabağa yoxa çıxdı. Üzə aşağıdır. Bunun başında oturublar. Bunu zorluğu ilə orada. Bunun fikri gəlib ordan ki, guya gizli ismanası astaça danışır. Bunu onun için eşitdir. E eşitmiş. Azərbaycan dilindən başqa dil bilmədiyi üçün onların nə dilində danışmalarını anlamamış. Yüngül mənasını bilmədi, Manu sözünü xatırlamışdır. Manu. Bax, fikir veriniz. Bu zaman ona qarşı seksual xarakterli zoracılıq edən şəxslərin düşmən hərbi qulluqçuları olduğunu, Cizir İsmailov onlarla əlbərlərlə əvvəlcədən plan qurmaqla onu düşmən hərbi qulluqçularla təhqir verdiyini anlamış. Buna görə də başını bir qədər qaldıraraq Cizir İsmailov Cizirsonov, siz nəyə enisiniz? Dal olmuşsunu? Deyə kışqırsa da, baxın ha, adamın bir minit beynə bilir, görə bu zorluyor. Baxın. Həncə, əxanlar, sən bu şeyi beynində çəkəndə bu barədə biz atarla danışacağıq dostlar. Burada bunu saxlayıram. Mən sadəcə istəyirəm mənim xogum bilsin ki, Xanlar vəliyim o qədər həyassızcasına bu şeyləri saxtalaşdırıb ki, Mən demirəm qeyrəb ağlılım, savad olan şey hakim. Sadəcə bir əxlaqlı və namuslu bir hakim olsaydı bu şəbaxan. Bu şeyləri oxuyan kimi çağıb xanları tüpləyə düzünə deyə də. Bununla hürmət qoyan götürür də yerə zibli o apar. Mən bu barada etnoloji sonru oxudum ki, dostlar, bütün fikirləşin ki, o situasiyada Xatirə necə baş verə bilər? Doğrudan baş veribsə elə bir şey. Və zoracağa məruz qalan adam o dəri şeyləri müşahidə edə bilərmi? Eşidə bilərmi? Yadında saxlaya bilərmi? Ən vacibi burada başqa bir şeydir, dostlar. Həm də üz istəyirəm bunu deməliyəm. Deməli, uydurulan bu motivçi var. Cinayət cəhazəsi, cinsi münasibətdə olmaq. Bu aparan müstəntiqdir. Xanlar və özləri görə başa düşürlər ki, gecə vaxtı o vəziyyətdə gəlib ikinin ikini zorlaması mümkün deyil. Bəs necə eləmək lazımdır? Müstəntiq parnografik kinoda gördüyü şeyləri öz beynindən götürüb yazır ora və zərəcəymişin görə nəzərəsəymişin bu şahi qoylara şey, şey ismalüzünə. İndi vədam sağdır, ölmürdü ki, çacaq otağa. Biz onu təbə çıxıb təqdim edəcəyik. Adam təsəvvür edin ki, o vəziyyətdə, o şey mümkün olmadığını başa düşdüyünə görə zərəcəmişin dilindən bu elə yazır. O zərəcəmişdi əzəm vətənlər. Demə ifada almağın qaydası belədir də. Üstəndik soha verici hətta nə zorubdu. Müslim müəllim demə danışan adam İfadə verən adam özü başa düşdüyü, qandığı formada danışır. Nə istəyir danışır. Çünki ifadə onunkudur. O öz dünya görüşünə uyğun nəyi necə nə, nə dərk edir və ifadə eləyir. Onun danışığında aydın olmayan sözlər, fişiklər varsa, müstəntiq, məsələn, jurnalist proqnoz mədəniyyətindən danışıram amma diqqətlə qulaq asın. Müstəntiq əlavə aydınlaşdırıcı suallar verib deyə bilər ki, "O sözü sən niyə dedin?" Bu sözü niyə belə deyir? Bu sözün mənası nədir? Baxın. Burda o uşağın adından yazılanlar var ha. Onların heç birini uşaq deyə bilməz. Bu aşçı da ola bilməz. O rəqam da deyə satmaz Qurban bəy. Bəli. Nə o demə istəyir. Tapşır mıdır hamısı? Göz görə görə Mehriban Əliyeva şəxsən bunu bilir. Çünki adamın zorlüyü lər video təkib göndərilir Mehriban tamaşa edir o dərin ha. Türbulan ərarvat başını. Ölüm yerə gitsinlər. Prezidentə göndərdilər bütün bu zorlama işləri var. Həm ha. də çəkilib video ya. Ki bax biz belə zorluyuruq. Sənin dediyin o belə əmri icra eləyirik. Məhkəmə var. Or, Boğdun sındadırıq. Ordu sənə tabe olacaq. Zaten ordu sənə tabedir də. Zaten sən ali başqamandansan. Bir ali başqamandanın gücü bir prezidentin gücü onun arxasında duran ordu və халğın gücü ilə müəyyənləşir. Azərbaycan da Azərbaycan idarə ilə adam Rüstəm müəllim siz nə qədər onu müdafiə etsəz də, məni qınasaz da, mən bunu deyəcəyəm. Azərbaycan idarə ilə adam халğın adamı deyil. Bizim adamı deyil. Ona görə ordumuzun başını məşə şey götürüb.